Ölkəmizə keçiriləcək növbədən kənar prezident seçkilərlə bağlı xaricdəki seçki məntəqələri də hazır vəziyyətə gətirilir və məlum olduğu kimi seçki məcəlləsinə əsasən konsulluq qeydiyyatına durmuş seçicilərin sayı 50-dən artıq olan diplomatik nümayəndəlik və konsulluqlarda səs vermə həyata keçiriləcək. Amerika Birləşmiş Ştatlarında prosesin necə getdiyini xüsusi müxbirimiz Nemət Tahiroğlunun sujetindən biləcəyik. Fevralın 7-sində keçiriləcək növbədən kənar prezident seçkilərində xaricdə yaşayan konsulluq qeydiyyatında olan 18 yaşına çatmış Azərbaycan Respublikası vətəndaşlarının aktiv seçki hüququna malik seçicilər üçün təşkil olunmuş məntəqələrdən biri də Vaşinqtondakı Azərbaycan səfirliyindədir. Səfirlik Amerikada yaşayan vətəndaşlarımızı növbədən kənar prezident seçkilərində fəal iştirak etməyə çağırır. İlkin olaraq Azərbaycan Respublikasının seçki məcəlləsinin 36-cı maddəsinə uyğun olaraq səfirliyimizdə seçki məntəqəsi yaradılmış, eyni zamanda məntəqə seçki komissiyasının üzvləri, katibləri və sədri seçilmişdir. Bundan əlavə xaricdə uzunmüddətli əzamiyyədə olan, eyni zamanda Azərbaycan Respublikası hüdudlarına kənarda yaşayan 18 yaşına çatmış vətəndaşlarımızın da seçki hüququnun təmin edilməsi məqsədi ilə seçici siyahısı hazırlanmış, eyni zamanda Mərkəzi Seçki Komissiyasına təqdim edilmişdir. Artıq Amerika Birləşmiş Ştatlarında olan Azərbaycan Respublikası vətəndaşlarının siyahısı hazırdır. Hər bir Azərbaycan vətəndaşı kimi biz bu seçkiləri səbirsizliklə gözləyirik. Baxmayaraq ki, biz Azərbaycan Respublikasından kənardayıq, hal-hazırda Amerika Birləşmiş Ştatlarında təhsil alırıq və buna görə də biz Azərbaycan Respublikasının Amerikada yerləşən səfirliyində seçkilərdə iştirak edəcəyik. Ölkəmizdən kənarda olsaq da prezident seçkilərində səs vermədə iştirak etmək hər birimizin vətəndaş borcudur. Mən də Amerikada, Vaşinqtonda yerləşən səfirliyimizdə səs verəcəm və hər kəsi fevral ayının 7-sində keçiriləcək seçkilərdə iştirak etməyə çağırıram. Fevralın 7-sində Amerika Birləşmiş Ştatlarında səs vermək üçün hazırlanan seçki məntəqələrindən biri də ölkəmizin Los Angeles-dəki baş konsulluğudur. Hazırda baş konsulumuz tərəfindən Mərkəzi Seçki Komissiyasının əlaqələndirilmiş şəkildə seçki məcəlləsinə uyğun olaraq müvafiq şərait yaradılır ki, vətəndaşlarımız burada öz seçki hüquqlarından istifadə edə bilsinlər. Azərbaycan Respublikasının Amerika Birləşmiş Ştatlarının 13 qərb ştatlarında yaşayan və yaxud da uzunmüddətli əzamiyyətdə olan 18 yaşdan yuxarı, 18 yaşına çatmış şəxslər burada səs verə biləcəkdir. Azərbaycanın xaricdəki diplomatik missiyalarında keçiriləcək seçkilər ölkələrin yerli saat qurşaqlarına uyğun olaraq ilk Çindəki səfirliyimizdən başlayacaq. Son isə Amerika Birləşmiş Ştatlarının Los Angeles şəhərindəki baş konsulluğumuzda tamamlanacaq. Nemət Tahiroğlu, Kamil Eldaroğlu, Azərbaycan Televiziyasının Amerika Bürosu, Vaşinqton, Los Angeles.